Qarabağda minalı sahədə güclü yanğın başlayıb, əraziyə helikopter göndərilib. Belə ki, Füzuli rayonunda geniş açıq sahədə və qismən meşə zolağında yanğın hadisəsi baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə rayonun Qacar kəndi yaxınlığında geniş açıq sahədə və qismən meşə zolağında yanğın olması barədə məlumat daxil olub. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri və aviasiya dəstəsinin helikopteri yanğın söndürmə işlərinə cəlb edilib.